Salam millət, hər vaxtınız xeyir olsun. Sizlə belə bir maraqlı hadisəni bölüşmək istəyirəm. Deməli, Telnov küçəsində, səfərlər onunsa Əhmədli də da ora, Babək prospektinə birləşən yerdə ə, mən hiss edirəm ki, mənim avtomobilimdən nəsə antifriz iti gəlir. Baxıram, düşürəm. Orda bir balaca antifrizin, belə deyək də, şlanğı partlayıb və axıdır. Üstü başım o qaydasda deyil. Mənim fürs də işlağı dəyişən deyiləm indi burada. Filan besməşən, orada bir yaxınlıqda bir usta tapdım. Bah yazılıb üstünə, yəni Chevrolet, nə bilim, Ravon, Opel və s. girdim ora, dedim ki, qarış bir dən yəni, bu şlağı dəyişək. Hə, dedi, yox, bu bundan partlamaz. Burada təzyiq çoxdur filan besməyə. Dedim, yaxşı, yaxşı, heç bir problem yoxdur da, yəni. Yəni dəyiş, sən bu şlağı dəyiş, hər şey yaxşı olacaq. Yəni sən narahat olma. Sən dəyişdə, mən sənə nə deyirəm, onu elə. Hə dedim üstün başıma qaydada deyil, dəyiş də. Hələ bu insan yanı yəni bilmir ki mən ustayam filan. Yəni indi biz bir-birimizlə belə bir ə, qısa bir qısa bir söhbət yaşadıq, mübahisə yaşadıq öz aramızda. Nə isə yekun nəticədə o məndən razılaşdı. Ə, sağ olsun yanındakı şagirdini verdi ki, o şlanğı dəyişsin. Şagird də başda da şlanğı dəyişməyə. Mən də ona göstərirəm ki, burdan sök, burdan sök, səliqəli sök, o xamudu da dartma, bunu eləmə belə elə. Yəni işi də öyrətir, öyrədirəm hələ. Orda dayandığım anda ə, gəlir bir dənə ə, Hyundai Elantra. Səf eləmirəmsə 13 idi. Səf eləmirəmsə, səf eləmirəmsə ola bilər səf eləyim. Yəni mən onların illərini belə bir-birinə seçə bilmirəm. Mənim üçün fərqi yənmir avtomobilin ili belə. Mən ancaq motordan işdirəm. Hə. Deməli ə, Bir qadın idarə eləyir, bir xanım idarə eləyir. Cavan bir xanım idi. Gəlir və deyir ki, mənim avtomobilim, mənim avtomobilim. Dükana gedirəm, gəlirəm, sonra xotdanmış. Hə, belə deyir. Ə, oğlan da həmin ousta da orada deyir ki, hə, yəni baxarıq indi bir dəqiqə səbirli olun, bu Chevrolet-ləni qutaraq. Mən dedim ki, sən Chevrolet-ə nə eşitmisən, ousta? Yəni burada şagird işləyir, sən narahat olma, sən bax maşına. Yəni mənimə görə maşını saxlatma. Hə. Girdi, maşına diaqnostika elədi. Ə, dedi ki, avtomobilinizdə e, belə bir, yəni diaqnoz qoydu avtomobilinizə, avtomobildə zəjqaniya pozulub e, və avtomobilinizin e, belə deyir, sökülməlidir, cepinə baxılmalıdır. Yəni mühərrikin böyürü sökülməlidir. Mən də orada dayanmışam belə. Mənim də aparatorum filan hamısı üstümdədir, amma yenə də deyirəm üstü başıma vəziyyətdə deyil. Belə dayandım, e, bir 10 saniyə dişimi sıxdım, gördüm yox, bacarmıram ə belə deydə bunu belə qoymaq olmaz da. Qatdim ki, harası xarabdır. E, Dedim də güya desəm ki, sən başın çıxır, yəni nə biləcəksən. Dedim, yo, bəlkə bildim də, sən mənə də görüm on harası xarab idi. Dedi zəjqaniyası pozulub, e, belə deydə Rasfrivalla Kalemval qaçıb bir-birindən. Ona görə xotdanmır. Belə biraz dayandım. Ona heç nə kəlmə kəsmədim. Dedim, xan Mən sizin avtomobilinizi yoxlamıram, ümumiyyətlə heç yoxlamıram və ya yəni, baxmayacağam sizin avtomobilinizə. Amma, yəni indidən deyirəm ki, sizdə dirsəyli balans sensoru xarabdır. Onu dəyişmək lazımdır. Dedi, siz hardan bilirsiniz ki, ustasınız? Mən qətdim ki, ha, hə, ustayam. Ustayam deyəndə o birsa usta bir balaca doruqdur. Bəs qardaş, ə, mən özüm baxacam, ey, mən gərək baxaq ey ona vəziyyətinə filan dedim ya artıq mən dedim on dərdinə sən skaner verdə, yəni mənim maşınımı mən belə dedim, baqajını açmağına heç ehtiyacım yoxdur. Yəni mən indidən dedim də sənə dərdinə. Xalıma dedim ki, 5 manat bir şeyə verərsiz. E, podyomnika qaldırırsınız. Mən onun yerini göstərərəm, bir 5 manat dostuya verərsiz, yəni cəmi 10 manat. Alarıq, dəyişərik. Siz onu zəhmət olmasa alın, gətirin. E, keçdi böyük dükandan aldı, gətirdi dəyişdik. E, maşın sən də mə soyuq halda da psxot danırmış. Düzəldi. Yəni düzəlməyinə düzəldi. O sensor da mənə də verdi bu sensor. Hyundai Elantra idi. İndi o kanalımda yazırlar, "Əhsan filan ustaya belə deyirsən, filan ustaya belə deyirsən. O sənin adını da bilirəm mən. O biləndən sonra ki mən ustayam. E, mənə dedi ki, bəs yəni olub da hadisədir. Filan beçməğan. Başa düşdüm. Olub hadisədir. Amma bu insaniyyəti aşır da. Bilsiniz, burdan cəmi öz usta yoldaşlarıma müraciət elirəm. Hamısına deyirəm, e, məlum məsələdir ki, mənim usta yoldaşlarımın, belə deyədə, e, naparniklərimdə belə deyək, e, ustaların ümumi arasında hamı belə deyil. Yəni xalq bilsin ki, biz hamımız belə işləmirik. Yəni mənə lazım deyil o mühərrikin böyrününü söküb orda Kalenvalna rəsulbalı çıxardıb sənin divvə girib səndən 300 manat almaq. O mənə lazım deyil. Yəni mən o çörəyi aparıb Avtekə verəcəm. Apar evə çatdıra bilməyəcəm. Burdan da həmin o ustaya müraciət eləmir. O mənim kanalımı götürdü. Müraciət elədi ki, bəs onlar çətirliyim olsa sənə müraciət eləyim filan. Mən bilmirdim sən Avtobloqun yeyəsinsən yəni filan. dedim qardaş Yəni xahiş edirəm antifrestin turbasını şlanqına taxax yerinə mən gedim də. Yəni mən indi bu dəqiqə üstün başın bulaşmasın deyənlə dayanmışdım burada. Sən artıq məni məcbur edirsən ki, mən xalqın maşını da artıq təmir eləyirəm. Nə isə, deməli avtomobiliniz qızdıqdan sonra Əjdər, nasazlıq bizə verirsə, yəni işə salmamadadır, nasazlıq bizə verirsə, ilk öncə baxılacaq şey dirsəqli valın sensordur. Bunu göstəricisini skanerdə müşahidə eləyə bilərsiniz. Əgər göstəricisi yoxdsa, deməli dəyişilməlidir. İnşallah ki, dirsəklivalın dişlərində, daha doğrusu, dişli valın öz dişlərində və yaxud da ki, fırlanmasında heç bir problem yoxdur. Yəni sensor oxumursa, avtomobiliniz işə düşməyəcək isti halda, soyuq halda biraz gecikmə düşə bilər. İndi kommentlərdə məlum məsələdir. Yazdılar ki, ustanın adımdır, nə bilim, busta harda işləyir, filan vəsmeş. Yəni burdan o ustaya müraciət edirəm, qardaş. Yəni bir az halal yeyək, bir az yox, ümumiyyətlə halal yeyək. Yəni onsuz da sənin müştərin var da. Mən gəlmişəm, orada dayanmışam. Sən o bəsən elə yarımcan eləsən nə olacaq? Bir də bir e, burdan məşhur ustamız var bizim. Ona müraciət elirəm. Adını demək istəmirəm. Maşınlara yarımcan eləyir ondan sonra maşınlar gəlirlər. Ba-ba, baba bu sexdə mən sökürəm o e, belə deyildi. Ehtiyat hissələrini çıxardıram. Həmin o insanlar deyirlər ki, Allaha and olsun bir həftəyə qoymuşam. Quran haqqı bir həftədir qoymuşam. Yəni Rəşad burdasansa yaz, yəni istəsən yazarsan kommentdə. Hardan almışdın o alıştırma şamlarını? E, i̇stəsən yazarsan kommentdə. E, sonra Xəyam burdasansa Murad baxırsız da, yəni şeylərə videolara baxırsınız. Altına yaza bilərsiniz. Ehtiyat hissələrini hardan almışdınız və hansı ehtiyat hissələri, e, yəni xarab idi, işləmirdi. Bu sextə onları dəyişmişdik. Özü də od qiymətinə da gəlmişəm bunu da söküb, gəlmişəm bunu da söküb. Yəni belə şeylər. Bir də Qobya salamlar. Qobuda da belə bir avtomobilimiz var idi. Həmin sextəndən çıxmışdı. Gəlin belə eləməyək kambele eləməyəm. Yəni xalqa özümüzə düşmən eləməyəyəm. Mən istəmərəm ki, ustalar haqqında belə bir mənfi aura yaransın, mənfi bir fikir yaransın. İstəmirəm. Belə şeyləri istəmirəm. Axı mən burada tərtökürəm, zəhmət çəkirəm. Bacarmadığımı deyirəm ki, bacarmıram. Bacardığımı deyirəm ki, bunun qiyməti bu qədər eləyəcək. Amma niyə görə aldatmaq lazım deyil? Nəbün bilmir, bilmirəm, video necə alındı. Nə sayğa alındı, hara ünvanlandı, nə tər oldu, amma Ya mən sevmirəm belə şeyləri. Yolda qalmayın ikilər.